Bismillahirrahmanirrahim. Allahın salamı, rəhməti və bərəkəti üzərinizə olsun, ey gözəl müsəlman xalq. 6-cı imamımız İmam Sadiq əleyhissalama sual olunur. Kəbə niyə Kəbə adlanır? İmam buyurur ki, çünki 4 küncdür, 4 bucaqdır. Yenə imama sual olunur. Nə üçün 4 küncdür, 4 bucaqdır? İmam deyir, Kəbə ki, göyün 7-ci qatında, arşın müqabilindədir, Beytul Mamurun müqabilindədir və mələklərin təlaf yeridir. Çünki ora 4 küncdür, 4 bucaqdır. Arşdakı Beytul Mamur 4 küncdür, 4 bucaqdır. Yenə imama sual olunur. Nə üçün arşdakı beyt 4 küncdür, 4 bucaqdır? İmam cavabında buyurur ki, ona görə ki, ərş o kəlmələrin üzərində bina olub ki, İslam onların o kəlmələrin üzərindədir. Sübhanallah və elhamdülillah və la ilahə illallah və Allahu akbar. Mənası budur. Biz ki, namazda 3-cü və 4-cü rükətlərdə həmdin yerinə təsbihat-ı ərbəə deyirik. Allah pak və təmizdir. Həmd olsun Allaha, Allahdan başqa ibadətə layiq məbud yoxdur. Allah böyükdür. Allah hər birimizə özü yar və yardımcı olsun. Etdiyimiz ibadətləri qəbul etsin inşallah. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.